Mayın 10-da mərhum Prezident Heydər Əliyevin doğum günündə Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Fəxri Xiyabanda Ümummilli Liderin məzarını ziyarət ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Heydər Əliyevin məzarı önünə gül dəstələri qoyub Ulu Öndərin xatirəsinə ehtiramlanıblar. Sonra dövlətimizin başçısı və xanımı Heydər Əliyevin ömür gün yoldaşı, görkəmli oftalmoloq qalim akademik Zərifə xanım Əliyevanın xatirəsinə ehtiramlanaraq məzarı üzərinə gül dəstələri qoyublar. Prezident və birinci xanımı görkəmli dövlət xadimi Əziz Əliyevin və tanınmış həkim alim Tamerlan Əliyevin məzarları üzərinə də gül dəstələri düzüblər.